Bugün Türkiyə prezidenti Rəcəb Tayyip Ərdoğan və Rusiya lideri Vladimir Putin arasında Aşxabadda görüş keçiriləcək. Bu barədə Rusiya prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskov açıqlayıb Rusiya mətbuatına. Təbii ki, gündəlikdə bir çox vacib və mühüm məsələlər var, mövzular var. Hələ ki, açıqlanmayıb konkret olaraq iki ölkə lideri hansı mövzuları müzakirə edəcəklər. Amma nəzərə alsaq ki, iki ölkə arasında ümumiyyətlə əlaqələrin spektri çox genişdir. Biz istisna etmək olmaz ki, xüsusilə Rusiya-Ukrayna arasındakı münasibətləri, müharibəni müzakirə edəcəklər. Liderlər xüsusilə əsir mübadiləsini müzakirə ediləcəyi gözlənilir. Bəzi media orqanlarının məlumatına görə xüsusilə son vaxtlar Ukraynanın aparıcı nəşrləri qeyd edirlər ki, bu proses dondurulmuş vəziyyətdədir. Baxmayaraq ki, ötən ay növbəti dəfə Türkiyənin vasitəçiliyi sayəsində proses baş tutmuşdu. Təxminən 1000-ə əsir mübadiləsi həyata keçirilmişdi Rusiya və Ukrayna arasında və istisna etmək olmaz ki, danışıqlarda bu mövzu xüsusilə müzakirə olunacaq. Daha sonra iqtisadi əlaqələrin müzakirə olunması gözlənilir tərəflər arasında, xüsusilə enerji sahəsində, nüvə enerjisi sahəsində ölkələr geniş şəkildə əməkdaşlıq eləyirlər. İstər qarşılıqlı ticarət sahəsində olsun, istər digər sahələrdə olsun, kifayət qədər geniş şəkildə əməkdaşlıq etdiyindən istisna etmək olmaz ki, Ərdoğan və Putin bu məsələyə də diqqət yetirəcəklər və bu prosesi müzakirə edəcəklər. Xüsusilə maraq doğuran məsələ düşünürəm ki, regional təhlükəsizlik olacaq. Xüsusilə Suriya ətrafında baş verənlər, Suriyadakı vəziyyət mühüm rol oynayacaq. Bilirsiniz, Suriyada yeni hakimiyyət gələndən sonra da Rusiya münasibətləri yaxşı səviyyəyə gətirməyə çalışır. Hətta Putinlə Suriya lideri Əhməd Əl-Şara arasında görüş keçirildi. Digər tərəfdən bilirsiniz ki, Suriyanın Türkiyə ilə çox sıx əlaqələri var indiki məqamda və regional təhlükəsizlik baxımından həm Türkiyə, həm də Rusiya liderinin bu məsələni müzakirə etməsi böyük əhəmiyyət kəsb eləyəcək və bu səbəbdən məhz bu mövzular şübhəsiz ki, iki lider arasında keçirilən görüşdə ətraflı şəkildə müzakirə olunacaq. Regional təhlükəsizlikdən danışdıq. Yaxın Şərqdə son aylardır nisbi sakitlik hökm sürür. Biz yay ayları ilə müqayisə etsək, bilirsiniz, həmin vaxt İran və İsrail arasında qarşıdurma baş vermişdi. Sonra qarşıdurmaya Birləşmiş Ştatlar qoşuldu. İndi isə Birləşmiş Ştatlar və İsrail birlikdə hesab edirlər ki, İrana qarşı təzyiqlər davam etdirilməlidir ki, İran qərbə lazım olan Birləşmiş Ştatlara və İsrailə lazım olan şərtlərlə razılaşsın. Bununla bağlı BMT-dəki Birləşmiş Ştatların daimi nümayəndə heyətinin rəhbəri Mike Watts və İsrail prezidenti İshak Herzog'un görüşündən sonra məlumat verilib və bəyanatda qeyd edilir ki, bundan sonra da bu təzyiq prosesi davam etdiriləcək rəsmi Tehrana qarşı. Rəsmi Tehrana qarşı təzyiqlərdən danışmışkən Donald Trump'ın maraqlı bir açıqlaması oldu ötən gecə və bildirdi ki, Ağ Ev rəhbəri əgər ehtiyac yaranarsa, Birləşmiş Ştatlar İrana yenidən zərbələr endirə bilər. Necə ki, yayda 12 günlük müharibə zamanı Tehrana zərbələr endirilmişdi. Məşhur B-52 bombardmançı təyyarələrlə Donald Trump hesab edir ki, əgər Birləşmiş Ştatlara lazım olan şərtlər əsasında İran razılığa gəlməzsə və öz raket proqramını genişləndirməyə çalışarsa və bu müddət ərzində Birləşmiş Ştatlarla hesablaşmazsa, Amerika Birləşmiş Ştatları yenidən İranı bombalaya bilər. Bu Birləşmiş Ştatlar üçün çətin deyil. İranın raket proqramını yenidən sıradan çıxarmaq Vaşinqton üçün asan məsələdir hesab edir Donald Trump və bu kontekstdə xəbərdarlıq eləyib və bir növ təhdid eləyib rəsmi Tehranı. Görək, yaxın saatlarda Tehrandan hər hansısa rəsmi cavab gələcəkmi Donald Trump'ın bu bəyanatına. Elə ABŞ-dan danışmışkən bəzi nəşrlərin məlumatına görə yeni strategiyası ortaya qoyulub
Birləşmiş Ştatların yaxın illər üçün, belə ki, bilirsiniz, böyük 7-lik ölkələri var, bu platforma var, vaxtaşırı görüşürlər liderlər və Birləşmiş Ştatların yeni strategiyasına görə onlar bu böyük 7-liyin yerinə C5 formatının yaradılmasını müzakirə edirlər hazırda və bu C5-ə 5 ölkə daxil olacaq. Vaşinqtonun planlarına əsasən bu 5 ölkəyə Birləşmiş Ştatların özü, Çin, Rusiya, Hindistan və Yaponiyanı bir araya gətirəcək. Bu barədə Defense One nəşri məlumat yayıb öz mənbələrinə istinadən və ABŞ administrasiyası 4 dekabrda yeni milli təhlükəsizlik strategiyasını təqdim edib və sənəd hazırlanma prosesi ərzində ciddi dəyişikliklərə məruz qalıb iddialara görə. Məhz bu kontekstdə Birləşmiş Ştatlar qlobal dominasiya və digər ölkələrin daxili işlərinə müdaxilə kimi siyasətindən imtina eləyir. NATO çərçivəsində deyil, daha çox ikitərəfli əsasda ölkələrlə münasibətlərini qurmağa davam eləyəcək. Digər tərəfdən NATO'nun genişlənməsinə qarşı çıxacaq və bu kimi bir sıra müddəalar əsasında yeni strategiyalar hazırlayır Birləşmiş Ştatlar. Təbii ki, Defense One nəşrinin iddiasına görə. Bilirsiniz, son aylarda xüsusilə Birləşmiş Ştatlar, xüsusilə Donald Trump Venezuela ilə münaqişə kontekstində biraz da müzakirə olunmağa başlayıb və ötən gün Venezuela prezidenti Nikolas Maduro və Rusiya prezidenti Vladimir Putin arasında telefon danışığı baş tutdu. Vladimir Putin öz dəstəyini ifadə etdi Maduroya və Maduro sevincli şəkildə xalqa müraciət elədi və bildirdi ki, bizim böyük qardaşımız adlandırdı Vladimir Putini və bildirdi ki, Vladimir Putin bizim yanımızdadır, bizi dəstəkləyir. Təbii ki, buna cavab Ağ Evdən gəldi. Ötən gün Ağ Evin mətbuat katibi Caroline Levitt brifinqdə çıxış eləyirdi və jurnalistlər məhz bu kontekstdə sual verdilər. Putinlə Maduronun telefon danışığına diqqət çəkdilər. Caroline Levitt isə qeyd elədi ki, ümumiyyətlə bu telefon danışığı Donald Trump'ı narahat eləməyəcək. Donald Trump öz kursu ilə siyasətini davam etdirəcək. Belə bir açıqlama gəldi. Digər tərəfdən Venezuela ilə yanaşı maraqlı məqam ondan ibarətdir ki, artıq Venezueladan sonra növbəti bir növ hədəflərini müəyyən etməyə çalışır Donald Trump və bu xüsusda bir neçə gün bundan öncə Kolumbiyaya diqqət çəkdi və bildirdi ki, Kolumbiya son vaxtlarda ehtiyatlı olmalıdır. Çünki oradan da böyük narkotrafik gəlir Birləşmiş Ştatlara. Məsələn, orada da güya narkotacirlər var və bu səbəbdən xəbərdarlıq eləyib Kolumbiyaya. Kolumbiya isə öz növbəsində Trumpa, Kolumbiya prezidenti Gustavo Petro Dubaydakı narkobaranlara işarə eləyib bir növ Trumpa cavab olaraq və bir növ qeyd eləyib ki, əvvəlcə ora diqqət yetir sənin müttəfiqlər və daha sonra bizə qayıdarsan. Belə bir maraqlı açıqlamalarla yekunlaşır bizim bu həftəki buraxılışlarımız və mən hesab edirəm ki, növbəti həftələrdə də biz tamaşaçılarımıza maraqlı xəbərləri çatdırmağa davam edəcəyik. Minnətdarım. Hörmətli izləyicilər, xəbərin zamanını izləyirdiniz. Sağ olun, salamat qalın.